Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bizim xalqımız belə qədim, zəngin mədəniyyətə malikdir. Liderlik böyük xarizma və qətiyyət tələb edir. Eyni zamanda burada uzaq görənlik də sözünü deyir. Ulu Öndər Heydər Əliyev məhz əlahiddə keyfiyyətləri ümumiləşdirə bilən dövlət xadimi kimi dünya siyasi səhnəsində xüsusi yer tutur. İndi isə həmin liderlik keyfiyyətlərini ümumiləşdirən kadrları bir yerdə izləyəcəyik. Mən özlərimə dediyim kimi böyük məsuliyyət götürmüşəm. Məsuliyyət də ondan ibarətdir ki, Azərbaycan devlətini möhkəmləndirim, onu müstəqil devlət kimi yaşamasını təmin edim və Azərbaycan xalqını birləşdirim. Kim Azərbaycanı sevirsə, kim Azərbaycanın müstəqil devlət olmasını istəyirsə, kim Azərbaycanın işğal olunmuş torpaqlarının azad olmasını istəyirsə, kim Azərbaycanın ərazi bütövlüyünü istəyirsə, o bu bayraq altında, bu şuar altında, bu sözlər altında, bu amal altında birləşməlidir. Azərbaycan heç bir ölkənin təsir altına düşməyəcəkdir. Azərbaycan öz müstəqilliyini qoruyacaqdır. Bu da mənim bir prezident kimi siyasətimin əsas ana xəttidir. Və bunun üçün də hamı birləşməlidir. Bunun üçün də hamı bir yolla getməlidir. Burada başqa yol yoxdur. 20-ci yüzyılın sonlarında Azərbaycan çətin sual qarşısında qalmışdı. Xaos və dəhşətli erməni separatizmin nəinki müstəqillik, bütövlükdə ölkənin mövcudluğunu fəlakətə sürükləyirdi. Belə ağır anda lider qətiyyəti, lider müdrikliyi lazım idi. Əlahiddə idarəçilik keyfiyyətlərinə malik Ulu Öndərin ikinci dəfə siyasi hakimiyyətə qayıdışı bu mənada Azərbaycanın müəmmalı taleyinə aydınlıq gətirdi. Sabahına işıq saldı. Azərbaycan Respublikasının vətəndaşları sülh və əmin-amanlıq şəraitində yaşayıb, öz devlətini özü istədiyi kimi qurmalıdır. Ona görə də bu məsələ əsas məsələlərdən biridir. Bundan sonra da bu məsələlər Ali Məclisin diqqət mərkəzində olmalıdır və mən sizi bu barda əmin edə bilərəm. Azərbaycan Respublikasının müstəqilliyi ən əsas məsələdir. Və müstəqil devlet kimi Azərbaycanda demokratiya inkişaf etməlidir. Siyasi pluralizmə geniş yol verilməlidir. Azərbaycan Respublikasında heç bir vaxt konstitusiya pozğunluğuna, qanun pozğunluğuna yol verilməməlidir. Devlet quruculuğu və cəmiyyətin formalaşması məhz demokratik prinsiplər əsasında olmalıdır. Siyasətdə və iqtisadiyyatdə bir də qeyd edirəm, sərbəstlik, hürriyyət, insan azadlığı, insan haqlarının qorunması və sərbəst iqtisadiyyat, bazar iqtisadiyyatı, yəni o yol, hansına ki bizim Respublikamız bir sənə bundan öncə düşübdür, bu düzgün yoldur, doğru yoldur. Bu yolla bizim Respublika devam etməlidir. Əmin olmalısınız ki, mən bu yola həmişə sadiq olacağım. Xalqın iradəsini arxalanan Heydər Əliyev qətiyyəti ilə qısa zaman kəsiyində ölkədə ictimai-siyasi sabitliyi təmin etdi. Bütün yad təsirlər və müdaxilələrə baxmayaraq, Azərbaycan müstəqillik yolu ilə irəliləməyə başladı. 1993-cü ilin oktyabrında prezident seçkiləri keçirildi və Ulu Öndər demokratik və bəşəri dövlət quruculuğunun əsas prinsiplərini bəyan etdi. Bizim ən əsas vəzifəmiz Respublikanı müharibə vəziyyətindən çıxartmaq, işğal olunmuş torpaqların hamısını geri qaytarmaq, Azərbaycan Respublikasının ərazi bütövlüyünü təmin etmək
müstəqil respublikanın sərhədlərinin təhlükəsizliyini təmin etmək, yerlərindən didərgin düşmüş soydaşlarımızı, bacılarımızı, qardaşlarımızı öz doğma yerlərinə qaytarmaq. Əmin ola bilərsiniz ki, bir prezident kimi mən bu vəzifəni özümün əsas vəzifəm hesab edirəm və bunu yerinə yetirmək üçün bütün Azərbaycan xalqının qüvvələrini səfərbər edib, bütün imkanlardan istifadə edib, bütün səylərimi qoyub Azərbaycan xalqının istəyinə nail olacağım. Müstəqilliyin qorunması və inkişaf etdirilməsi onun əldə edilməsindən heç də az əhəmiyyət kəsb etmir. Heydər Əliyevin dövlət quruculuğu fəlsəfəsi məhz bu notlara köklənmişdi. Ona görə də yeni dövlətçilik konsepsiyasında müasir ordu əsas amil hesab olunurdu. Bizim ordumuz günü-gündən öz döyüş keyfiyyətlərini gücləndirməlidir. Bizim ordumuz daimi sayıq olmalıdır. Bizim ordumuz hər bir hücumun qarşısını almağa qabil olmalıdır. Biz heç bir kəsə hücum etmək istəmirik. Çünki mən yenə də deyirəm, bu bizim prinsiplərimizə, bugünkü prinsiplərimizə ziddir. Əgər torpaqlarımız sülh yolu ilə azad olmasa, biz nəyin bahasına olur olsun, torpaqlarımızı azad edəcək. Dünya bilməlidir. Azərbaycan vətəndaşları hamısı bilməlidir və o cümlədən Ermənistan tərəfi də bilməlidir ki, biz heç vaxt torpağımızın bir metrini də, bir qarışını da heç kəsə verməyəcək. Heç kəs cüman etməsin ki, zorla bizim torpaqlarımızın bir hissəsi, Dağlıq Qarabağmı yaxud başqa bir hissəsi əlimizdən alına bilər. Hey, biz heç vaxt bundan razı ola bilməliyik və heç vaxt da razı olmayacaq. Bizim xalqımız heç vaxt bundan razı ola bilməz və Azərbaycanın prezidenti heç vaxt bundan razı ola bilməz. Ancaq biz yenə də deyirəm, istəyirik ki, bizim bölgəmizdə, Qafqazda sülh olsun. Çünki daimi müharibə aparma olmaz. Daimi bir-birinə düşmançılıq şəraitində yaşamaq olmaz. Bunu dünya təcrübəsi göstərir. Bunu tarix göstərir. Bunu 20-ci əsrin tarixi göstərir. Sizin qarşınızda çox böyük vəzifələr durur. Qarşınızda böyük yol var. Yol hamar deyil. Asfalt deyil. Yol uzun yoldur. Cürbəcür manelərlə bağlı olan yoldur. O yolu hər biriniz keçməlisiniz. Bu yol müstəqil Azərbaycanın gələcək yoludur. Hər bir Azərbaycan gənci öz həyat yolunu müstəqil Azərbaycan Respublikasının gələcək yolu kimi qəbul etməlidir. Və öz həyatını quraraq, özünü həyatda fəaliyyətə hazırlayaraq və fəaliyyətə başlayıb fəaliyyətini davam etdirərək özü haqqında da düşünməlidir, ailəsi haqqında da düşünməlidir. Ancaq hər şeydən çox, hər şeydən üstün, müstəqil Azərbaycanın bu günü, gələcəyi haqqında düşünməlidir. Bu sizin vəzifələrinizdir. Və güman edirəm ki, hər bir Azərbaycan gənci öz vəzifələrini cəmiyyətdə, vətəndə, ölkədə öz vəzifələrini layiqincə yerinə yetirməyə çalışmalıdır. Müasir dövlət quruculuğunda ulu öndər gəncləri əsas qüvvə hesab edirdi. Çünki gənclik hər bir cəmiyyətin, hər bir dövlətin gələcəyini təyin edir. Bu potensialı qiymətləndirən ulu öndər parlaq gələcəyi məhz gəncliyin formalaşmasında görürdü.
Azərbaycanın gələcəyi etibarlı əllərdədir. Çünki bizim bugünkü gəncliyimiz sağlam gənclərdir, sağlam düşüncəli gənclərdir, vətənpərvər gənclərdir, xalqını, millətini sevən gənclərdir. Mən əminəm ki, müstəqil Azərbaycanın gələcəyini qoruyub saxlaya bilən gənc nəsillər yetişir. Onların nümayəndələri bu zaldadır. Onların nümayəndələri bugünkü uşaqlardır, yetişən gənclərdir. Və ona görə də biz, yaşlı nəslin nümayəndələri, arxeynik ki, siz, əziz gənclər, müstəqil Azərbaycan Respublikasının nə qədər çətinliklə başa gəldiyini dərk edərək, müstəqil Azərbaycan Respublikasının gələcəyini qoruyub saxlayacaqsınız. Mən buna əminim. Mən belə hesab edirəm ki, biz böyük sülhə nail olub, sülh şəraitində yaşayacaq. Amma eyni zamanda, bir də deyirəm, biz torpağımızın bir qarşında, bir metrində heç vaxt heç kəsə verməyəcəyik. Biz bütün qonşularımızla sülh şəraitində yaşamaq istəyirik. Bütün qonşularımızla. Azərbaycan müstəqil devlətdir. Azərbaycanın devlət müstəqilliyi tarixi hadisədir. Azərbaycan xalqının tarixi nailiyyətidir. Azərbaycanın devlət müstəqilliyi dönməzdir, əbədidir. Və bizim borcumuz bu devlət müstəqilliyi, əldə etdiyimiz bu milli azadlığı daimi qoruyub saxlamaqdan ibarətdir. Bizim borcumuz bu müstəqilliyi möhkəmlətdirməkdən və gələcək nəsillərə müstəqil, qüdrətli Azərbaycan devləti çatdırmaqdan ibarətdir. Azərbaycanın suveren dövlət kimi mövcudluğu tarixi zərurətdən irəli gəlirdisə, müstəqilliyin əbədi və dönməzliyi Heydər Əliyevin adı ilə bağlıdır. Ötən əsrin 90-cı illərində 50 milyonluq azərbaycanlıların bir vətəni var tezisi əsasında azərbaycançılıq ideologiyasının formalaşdırılması bu mənada gələcək hədəfləri tamamlayırdı. Azərbaycandan safaya Azərbaycanın vətəni yoxdur. Almaniyada yaşaya bilərsiniz, çox firavən yaşaya bilərsiniz. Fransa'da yaşayabilirsiniz, Amerika'da yaşayabilirsiniz. Varınız dolar, devletiniz dolar. Ama o ülkeler sizin vataniniz olabilmez. Dünyasında. Azerbaycan'ın vatanı Azerbaycan. Azerbaycan toprağı. Bu bir Azerbaycanlı değil. Her bir milletin, her bir insanın o ana toprağı onun vatanıdır. Azerbaycanlılar da vatanı Azerbaycan'dır. Allah'a şükürler olsun ki İndi Azərbaycan müstəqil devlətdir. Nə Rusiyanın tərkibindədir, nə başqa bir devlətin tərkibindədir. Nə Sovetlər İttifaqının tərkibindədir. Müstəqil bir devlətdir. Və hər bir Azərbaycanlı da buraya baxmalıdır necə bir ata ocağı kimi. Bir var ki, dərdi bilməyəsən, onda adam rahat olur. Amma bir də var ki, dərdi biləsən, Ona çarə tapa bilməyəsən. Onda çox çətin olur. Amma bunların hamısına baxmayaraq, mən sizə səmimi danışıram. Bunların hamısına baxmayaraq, mən çox məmnunam ki, biz görüşmüşük və əgər hansı məsələlərsə həll edə bilməsək də, elə bir-birimizdən görüşüb, bir-birimizi anlamaq və bizim bir adi sözümüz var. Bu dərtləşməyin özü də elə insana biraz təskinlik verir, təsəlli verir. Adam var ki, məsələ var ki, dərdin ola, onu heç kəsə deyə bilməyəsən, o sənin içini yandıracaqdır. Amma dərdini gedib kiməsə deyəndə yüngülləşirsən ki, dərdimi dedim. Ona çarə qılınsa da qılınmasa da dərdini demirsən. Mədəniyyət, elm, təhsil, dil, milli varlığın ayrılmaz hissəsidir. Ona görə də bu sahənin inkişafına Heydər Əliyev
həyati əhəmiyyətli məsələ kimi yanaşır. Mədəniyyət və incəsənət xadimləri ilə görüşdə ən aktual məsələləri gündəmə gətirirdi. Milli mənəvi dəyərlərimizin tarix və müasirlik sintezində dünyaya təqdimatı gələcək nəsillərə çatdırılmasını vacib hesab edirdi. Hər devrin öz hökmü var. Hər devrin hökmünə görə də onun o cəmiyyətin başqa cəhətləri formalaşır. Amma indi biz götürək o İkinci Dünya Müharibəsindən əvvəl yaranan filmləri götürək. Onları nə qədər bizim xalqımız sevirdi. Nə qədər sevirdi. Mənim özüm o Bakılılar filmi vardı, Kəndlilər filmi vardı, gənc vaxtı o filmə nə qədər böyük həsrətlə baxırdı. Azərbaycan kinematografının yaratdığı filmlər, o Böyük Vətən Müharibəsindən əvvəl, Böyük Vətən Müharibəsindən sonra, sonrakı devirdəki filmlər, məsələn, götürün elə Arşın Malalan filmini. Böyük Üzeyir Hacıbəyevin yaratdığı Arşın Malalan əsəri dahi bir əsərdir. Çox bizim mədəniyyətimizdə görkəmli yer tutmuş əsərdir. Ancaq əgər o film çəkilməsəydi, dünya Arşın Malalanı da o qədər tanıya bilməzdi. Üzeyir Hacıbəyev də o qədər tanıya bilməzdi, Rəşid Bəy də o qədər tanıya bilməzdi. Görürsünüz, məsələn, bir filmlə nə qədər böyük məsələlər həll olundu. Yeni tarixi şəraitdə Azərbaycan zamanı qabaqladı. Ölkənin siyasi, iqtisadi və mədəni yüksəlişi təmin edildi. Dövlətçiliyin təməl prinsipləri formalaşdırıldı. Bir sözlə, taleyini vətənin taleyindən ayırmayan, onun varlığı qədər sevən Ulu Öndər, Azərbaycanı imzalar içində imzası olan qüdrətli bir məmləkətə çevirdi. Bizə müstəqil Azərbaycan kimi zəngin bir irs qoydu. Mənim həyatımın məqsədi Azərbaycandır. Azərbaycan xalqıdır. Azərbaycan Respublikasıdır. Hər bir Azərbaycan vətəndaşıdır. Əgər mən buna nail ola bilsəm, mən həyatımda ən xoşbəxt adam kimi həyatımı başa çatdıracağım. Və buna da nail olmağa çalışıram və çalışacağım. Mənim məqsədim də budur, amalım da budur, həyatımın mənası da budur. Həyatımın bu mənasını mən hər şeydən üstün tuturam. Ona görə siz necə ki dediniz, mənlənsiniz, mən də sizlənim. Mən sizə arxalanıb Azərbaycana yenidən gəlmişəm, Bakıya gəlmişəm. Mən sizə arxalanıb belə cəsarətli siyasət aparıram. Mən sizə xalqa arxalanıb elə cəsarətli addımlar atıram. Mən sizə xalqa arxalanıb dünya miqyasında belə cəsarətli müstəqillik siyasət aparıram. Bu asan deyil, onu bilin. Əziz və hörmətli həmvətənlər, bu gün mənim üçün tarixi gündür. Əlamətlər bir gündür. Mənə göstərilən bu böyük ehtimada görə Azərbaycanın vətəndaşlarına, Azərbaycan xalqına bir daha dərin minnətdarlığımı, hörmətimi, məhəbbətimi bildirirəm və əmin etmək istəyirəm ki, həyatımın sonuna qədər Azərbaycan xalqına sədaqətli xidmət edəcəyəm və bütün fəaliyyətimi Azərbaycan Respublikasının gələcək inkişafına həsr edəcəyəm. Heydər Əliyev tarix yazan şəxsiyyətdir, dahi siyasətçidir. O, müasir Azərbaycanın banisidir, Ulu Öndərdir. Ən başlıcası isə o, vətən övladı, millətin atası, xalqın adamıdır.